أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Ha mim. Andolsun bu aydın kitaba. Biz onu mübarək bir gecədə nazil etdik. Həqiqətən biz qorxuduruq. Hər bir hikmətli iş o gecədə ayırd edilir. Dərgahımızdan vəhy edilən əmrlə. Həqiqətən kitabları və elçiləri biz göndəririk. Sənin Rəbbindən mərhəmət olaraq. Şübhəsiz ki, o eşidəndir, biləndir. Əgər yəqinliklə inanırsınızsa, bilin ki, Allah göylərin, yerin və onların arasında olanların Rəbbidir. Ondan başqa ibadətə layiq olan məbud yoxdur. O həm dirildir, həm də öldürür. O həm sizin Rəbbiniz, həm də əcdadlarınızın Rəbbidir. Lakin onlar şəkkə qapılıb əylənirlər. Sən göydən aşkar bir tüstü gələcəyi günü gözlə. O tüstü ki, insanları bürüyəcəkdir. Bu, ağrılı, acılı bir əzabdır. Onlar, ey Rəbbimiz, bizi bu əzabdan qurtar, biz də iman gətirək deyəcəklər. Onlar necə öyüd nəsihət eşidə bilərlər ki, artıq onlara açıq-aşkar bir peyğəmbər gəlsə də, onlar ondan üç çevirib, öyrədilmiş bir dəlidir, dedilər. Biz əzabı biraz sizdən uzaqlaşdırarıq, amma siz yenə azğınlığa qayıdacaqsınız. Kafirləri böyük bir müsibətlə yaxalayacağımız gün, biz onlardan intiqam alacağıq. Biz onlardan əvvəl Fironun xalqını da sınadıq. Onlara möhtərəm bir elçi gəldi. O dedi, Allahın qullarını mənə qaytarın. Həqiqətən mən sizin üçün etibarlı bir elçiyəm. Allaha qarşı təkəbbür göstərməyin. Həqiqətən mən sizə aydın bir sübut gətirmişəm. Mən sizin məni daşa basmanızdan həm mənim Rəbbim, həm də sizin Rəbbiniz olan Allaha sığınıram. Əgər mənə inanmırsınızsa, onda məndən uzaq olun. Sonra o, Rəbbinə yalvarıb dedi, həqiqətən bunlar günahkar adamlardır. Allah dedi, qullarımla birlikdə gecə yola çıx. Şübhəsiz ki, siz təqib olunacaqsınız. Sizi də sakit burax. Onlar suda batırılacaq əskərlərdir. Onlar neçə-neçə bağlar, çeşmələr qoyub getdilər. Ha belə əkinlər, möhtəşəm yerlər və içində həzz aldıqları nemətləri də qoyub getdilər. Bax belə, biz o nemətlərə başqalarını varis etdik. Nə göy, nə də yer onlardan ötürü ağlamadı. Onlara möhlət də verilmədi. Artıq İsrail oğullarını alçaldıcı əzabdan qurtardıq. Fironundan, həqiqətən o, özünü yüksək tutan və həddi aşanlardan idi. Biz İsrail oğullarını öz elmimizlə aləmlərdən üstün tutduq. Onlara içində açıq-aydın imtihan olan dəlillər verdik. Onlar mütləq deyəcəklər. Bizim ancaq bircə ölümümüz var. Biz bir daha dirildilməyəcəyik. Əgər doğru deyirsinizsə, onda atalarımızı dirildib gətirin. Bunlar yaxşıdır? Yoxsa Tubba tayfası və onlardan əvvəlkilər, biz onları məhv etdik. Çünki onlar günahkar adamlar idi. Biz göyü, yeri və onların arasında olanları əyləncə üçün və əbəs yerə yaratmadıq.
Biz onları əsl həqiqət kimi yaratdıq, lakin çoxları bunu bilmir. Şübhəsiz ki, ayırt etmə günü onların hamısı üçün müəyyən olunmuş vaxtdır. O gün dost-dosta heç bir şeylə fayda verə bilməyəcək. Onlara kömək də edilməyəcəkdir. Allahın rəhm etdiyi kimsələrdən başqa. Həqiqətən o qüdrətlidir, rəhimlidir. Həqiqətən zəqqum ağacı günahkar adamın yeməyidir. Əridilmiş yağın çöküntüsü kimi qarınlarda qaynayar, qaynar su qaynayan kimi. Onu tutub cəhənnəmin ortasına sürüyün. Ora əzab vermək üçün başına qaynar su tökün. Dad bu əzabı. Sən ki, qüdrətli və şərəfli idin. Sizin şübhə etdiyiniz əzab budur. Allahdan qorxanlar isə təhlükəsiz bir yerdə, bağçalarda və çeşmələr başında olacaqlar. Taftadan və atlazdan libaslar geyib qarşı-qarşıya əyləşəcəklər. Bax belə, üstəlik onları iri, qara gözlü hurilərlə də evləndirəcəyik. Onlar orada əminamanlıq içində hər meyvədən istəyəcəklər. Onlar orada ilk ölümdən başqa heç bir ölüm dadmayacaqlar. Allah onları cəhənnəm əzabından qorumuşdur. Sənin Rəbbinin lütfkarlığı sayəsində. Məhz bu, böyük uğurdur. Biz Qur'anı sənin dilində asanlaşdırdıq ki, onlar öyüd nəsihət ala bilsinlər. Sən gözlə, şübhəsiz ki, onlar da gözləyirlər.